Karaoke özelde yeni istedat Ali Muradov. Disko, disko, partizan. Zövqlü mahnılarla eğlenceli hafta sonu. Меня сама свела, разбила сердце мне, покой взяла. Верлишин хсуси спонсоры Чипсим Чипсляры. Спонсор Деповит Т3 витамины. Караоке Özel. Akşamınız xeyir, ən baxımlı kanalda, ATV kanalında Özel Medianın hazırladığı Karaoke Özel verilişində həftə sonu sizinlə birlikdə bir saatı keçirmək çox gözəl hissdir. Çünki sizinlə paylaşacağım insanlar, yəni mənim qonaqlarım, hərisi biri-birindən istedadlı maşallah gənclərdir. Ona görə də elə heç yubadmadan Əli Muradova keçid almaq istəyirəm. Çünki o, beynəlxalq müsabiqələrin laureatı və eyni zamanda Grand Prix-lərin laureatıdır. Gözəl səsə, eyni zamanda nəzakətə malik bir insandır. Çox sağ olun. Xoş gördü, əminəm ki, bizi izləyən tamaşaçılara sənin də özləyəcək sözlərim var. Axşamınız xeyir olsun, hər kəsə salamlayıram, bütün tamaşaçıları. Çox sevinirəm ki, məni dəvət etmişsiniz. Sevə-sevə izləyirəm özəl medianın bütün verilişlərini və çox sağ ol demək istəyirəm sizin mediaya ki, gənclərə yol açırsınız, istedadlı gənclərə yol açırsınız. Çünki bugünkü gündə o qədər istedadlı gənclərimiz var, hansılar ki tanınmır, bilinmir və sizin sayənizdə bu gənclər necə deyim, görünür və tanınır. Nə xoş bizə ki, əgər bunda bir balaca da olsa bir tövhəmiz var və əlbəttə ki, heç yubadmadan mən bilirəm ki, sənin səsin o qədər gözəl və məlahətlidir ki. Çox sağ ol. Axşam bizi izləyən insanları elə sevgi dolu başlayaq deyə hazırladığım ilk üçlüydə Neapolitan mahnıları yer alıb. Si. Bəli, mən özüm də İtaliyaya aşiq bir insanım. Ona görə də Ricky Poveri qrupundan Cosa Sei. Cosa Sei. Bəli. Wow. Ipanema, Girl from Ipanema. Bellissima. Bəli, və üçüncü ən çox sevdiyim nəğmələrdən biridir. Love in Portofino. Wow. Yəni, Portofino'ya aşiq olmamaq qeyri-mümkündür. Portofino'da aşiq olmamaq qeyri-mümkündür. Bəli, İtaliya özü çox gözəldir, bütün İtaliya. Bəli. Hansı mahnını seçməyirsən? Məncə Love in Portofino'da oxuyaq. Mən sevə-sevə qulaq asacağım bu mahnıya. I found my love in Portofino. Perché nei sogni credo ancora. Nostra noce o col del destino. A Portofino m'ha preso il cuore. Nel dolce incanto del mattino. Il mare ti ha portato a me. Chiudo gli occhi a me vicino, a Portofino rivedo te. Ricordo un angolo di cielo, dove ti stavo ad aspettare. Ricordo il volto tanto amato, e la tua bocca da baciare. Quei baci più non scorderò. Non è più triste il mio cammino. A Portofino I found my love. Ricordo un angolo di cielo dove ti stavo ad aspettare. Ricordo il volto tanto amato
El ata boca da baça. I found my love in Portofino. Quai baci più nasconderò. Non è più triste il mio cammino a Portofino. I found my love. Non è più triste il mio cammino a Portofino. I found my love. Çok çok teşekkür ederim böyle güzel nağmenin. Bu cür gözəl ifasına görə çok sənə sevgidən danışırıqsa Aleksey Çumakovun repertuarından yan keçə bilmərik. Ona görə də elə ilk sevdiyim bu arada. Söhbət Tutitan mahnısından gedir. İkinci mahnımız olacaq seçimdə bizim Zamiatki. Və əlbəttə ki elə ilk danışdığımız mahnı The Veloz. Seçim səndədir. Üç mahnın üçü də çox gözəldir. Tutitamı seçək. Tutitamı seçək. В нем какой-то
волшебный уют. Тут и там, расставляя мечты по местам, мир меняет твоя красота. Я его больше не узнаю, не узнаю. Verilişimizin xüsusi sponsoru Chipsim Chipsiləri. Ən əsası onu vurğulamaq istəyirəm ki, tam təbii yolla hazırlanır və doğma Azərbaycanımızın tarlalarından sizin süfrənizə gəlir, sizin ağız dadınızı öz seçiminizə görə bəzəmiş olacaq və əlbəttə ki, unutmuruq ki, ekoloji xam maldan hazırlanır və ən əsası fərqli çeşidləri olduğuna görə siz də dostlarınızla, doğmalarınızla, ailənizlə film izləyərkən, haradasa yol gedərkən ağız tamınızı dəyişə bilərsiniz, öz zövqünüzə oxşayan dadı seçə bilərsiniz və ən əsası sağlam seçim olacaq. Chipsim Chipsiləri. Növbəti üçlüyə keçid almaq istəyirəm. İlk növbədə birincisi песни про зайца. Обязательно. Və три жены неплохо, очень иметь три жены. Və üçüncü mahnım. Я встретил девушку полумесяцем в рост. Hansını seçim edirəm? Hər üçü də retro mahnılardır, hər kəsin sevdiyi. Amma я встретил девушку. Я встретил девушку. Gələn də onu ayaq üstündə ifa edək. Я встретил девушку полумесяцем рой, на щечке родинка и в глазах любовь. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Потерял ее вместе с нею любовь, на щечке родинка полумесяцем бровь. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Ах, эта девушка меня с ума свела, разбила сердце мне, покой взяла. Мне вчера сказал, что позвонишь сегодня, но не назвав мне часа, сказала только жди. Но я не понимаю, зачем ты так сердита, ну перестань смеяться и позвони скорей. Но я не понимаю, зачем ты так сердита, ну перестань смеяться и позвони скорей. Сердито, но перестань смеяться и позвони скорей. Но я не понимаю, зачем ты так сердито, но перестань смеяться и позвони скорей. Но я не понимаю, зачем ты так сердито, ну перестань смеяться и позвони скорей. Но я не понимаю, зачем ты так сердита, ну перестань смеяться и позвони скорей. Seçimi təklif etməzdən öncə təklif edirəm ki, ən baxımlı kanalda reklamları izləyək, daha sonra isə reklamlardan sonra mahnılarımızın hansılar olduğunu və hansı seçim olduğunu siz də biləcəksiniz. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini. Karaoke özəl. Reklamlardan sonra davam edəcək. Ən baxımlı kanalda reklamlarımızı izlədikdən sonra isə üçlüyün tam zamanıdır. Səncə hansı tərzdə olacaq
daha ritmik, sakit. Mənə elə gəlir ki, ritmikdən sonra lirika gəlsin. İlqar Muradovun da çox gözəl ifa elədiyi bir nəğmə var. Bu dünyanın nağılı bilək. Və insanların çox sevdiyi ikinci bir ifaçı daha var. Bu da Zamiq Hüseynovdur. Gənc ifaçılardan doğrudan da çox sevilən bir ifaçıdır. Əzizimizdir, dostumuzdur, canımızdır. Çox gözəl insandır. Nəğmələri də hamısı sevgi doludur. Elədir. Yeganə mahnısı. Üçüncü mahnı isə gənc və istedadlı, öz xarizması ilə bir çox gənc xanımların qəlbini ofsunlamış Rəsul. Rəsul Əfəndidən çox gözəl bir nəğmə gəldi, son cover ifa elədi. Onun aranjmanında sevəcəyəm mahnısını. Mən bəlkə də Bakıdan Qubaya gedəndə bütün yolu elə məsəl mahnı qulaqsa gedmişəm. Seçim sənindir. Məncə yeganə. Yeganə. Bəli. Qoy həyatımızda sevəcəyimiz insanlarda elə tutacağımız mövqeyləri yeganəlik olsun. Məhz özlərinə məxsus olsunlar və o yerdən heç bir zaman inməsinlər. İnşallah. İtalyan mahnılarda da olmuşum. Ya, Neapolitan belə. Aranjovka süper. Çox gözəldir. Elə bilirsən ki, dəniz kənarıdır. Kürək əsir, bəli. İnsanı atmosferə salır. Onun atmosferindəsin. Güneş batanda bir dənə bir əksin olacaq. Gitarını ifa edin belə. Yeganə arzumdur ki, bu sevgini səninlə yaşayım. Yeganə istəyimdir, bir ömrü mən səninlə aylaşım. Həyat özü başdan başa bir möcüzə, qoy gülsün sadəm bizim üzümüzə. Yollar açıq olsun sevgimizə, sevgimizə, sevgimizə. Sən mənim mənə çatmaz xəyallarım, sən mənim günəş dolu sabahlarım nə olsun. Çox insan var bu həyatda, sən mənim yeganəmsən dünyada. Sən mənim mənə çatmaz xəyallarım, sən mənim günəş dolu sabahlarım nə olsun. Çox insan var bu həyatda, sən mənim yeganəmsən dünyada. İlk sevgi bu hisslər yalnız sənin adınla bağlıdır. Unutma hər zaman səni sevən insan yanındadır. Həyat özü başdan başa bir möcüzə, gülsün səadət bizim üzümüzə. Yollar açıq olsun sevgimizə, sevgimizə, sevgimizə. Sən mənim mənə çatmaz xəyallarım, sən mənim günəş dolu sabahlarım nə olsun. Çox insan var bu həyatda, sən mənim yeganəmsən dünyada. Sən mənim mənə çatmaz xəyallarım, sən mənim günəş dolu sabahlarım nə olsun. Çox insan var bu həyatda, sən mənim yeganəmsən dünyada. Yeah.
növbəti üçlüyümüzə keçid almaq istəyirəm. Keçək. Çox sevdiyim ifaçılardır və onların ortaq duetləridir. Söhbət hansı mahnıdan gedir? Söhbət Sosa Pavlişvili və Astudiyan ifa elədiyi Без тебя mahnısından. Без тебя я плачу, без тебя, без тебя. И ты об этом знаешь. Да, и ты об этом знаешь. İkinci mahnı Когда ты рядом. Emin ağalar və Astudiya. O qədər gözəldir damın üstündə. Bilirsən nə yoxşadıram onu. İlk klipi gördüyümdə o oyuncaqlar olur, fırladırıq, içərisi qar olur, belə fırlanır içərisində. Yeni il oyuncaqları. Həmişə suvenir kimi hədiyyə edirdik. O klip sanki onu xatırladır insana. Və üçüncü mahnı iki çox sevdiyim insan bir aradadır. Emin ağalar və Alexey Chumakov. Wow, Ukraya wow. Propasti, atpusti. Мы с тобой, Ukraya Propasti. Əlbəttə ki, mən dediyim kimi Chumakovun böyük fanatıyam və seçimim bəllidir. Где ты, с кем ты? Ночь маяки расставит без ответа. Снова меня оставит, тает время. Но не воспоминания, помню холод нашего расставания и слова твои. Отпусти. Мы с тобой у края пропасти. Как мне эту боль перенести? И не сойти с ума не представляю. Но теряю. Отпусти. Плещет дождь по нотам совести. В сотый раз безмолвное. И как мне быть теперь не представляю, но теряю. С кем ты, где ты? Ветер листву меняет на рассвете. Плачу и вновь прощаю, таю звезды. Но не мои желания даже после нашего расставания я. Отпусти. Мы с тобой у края пропасти. Как мне эту боль перенести? И не сойти с ума не представляю. Но теряю. Отпусти. Плещет дождь по нотам совести. И как мне быть теперь не представляю, но теряю. Ещё не всё.
növbəti üçlüyümüzə keçid almaq istəyirəm. Növbəti üçlüyümüzdə sənin üçün bir balaca sürpriz olacaq. Aha, çünki Rus estradasından oxuduq, Azərbaycan dilində oxuduq və hətta Neapolitan mahnıları ilə başladıq. Hı-hı. Düşünürəm ki, klassik caz deyə bilərik, klassik estradlı caz deyə bilərik hətta bəli. Klassik Amerika estradasından söhbət gedirsə, harada ki, həm notlarda blues da var, caz da var. Okay. Frank Sinatra'nı yanıta bilməzdik biz. 100%. Bəli. Onun repertuarını çox sevirəm. Səsimə də zövqümə və stilimə çox uyğun gəlir. Ona görə də Frank Sinatra dediyimdən mən əminəm ki, bizi izləyən mənim çox sevdiyim doğma dostlarım var. Hansılar ki, gözləyirlər səbirsizliklə ki, ilk mahnı My Way olsun. Wow. Elə mən sizə görə My Way idi. İkinci mahnı isə Stranger in the Night. Okay, Strangers in the Night. Elə biz də qərib qalmışıq bu gecələrdə. İfa eləyirik özümüz üçün. Və üçüncü mahnı I love you, baby. Wow, I love you, baby. And at this car all night, I need you, baby. To roam the lonely night. Hər dəfə gecədə sənə ehtiyacım var. Bəli, bəli. Hansı mahnı ifa edirik? Mənim, necə deyim? Gəl, üçünü də birdən ifa edək. Üçünü də birdən ifa edək, niyə də yox? Klassik ifaçı olduğum üçün və klassikanı çox sevdiyim üçün istərdim My Way məncə ifa edeyim. My Way. Frank Sinatra, My Way. Çox gözəl seçimdir. Gəl, sən ifa edəcəksən, mən sizə dinləyəcəm. My Way məndən istəyəndə bəzən görürsən ki, ifa etməyi, ifa edirəm sözlərini, əzbəri bilirəm, çox sevirəm. Sadəcə olaraq elə mahnılar var ki, bu beyin səsinə, yəni olğun səsə ehtiyacı var. O mahnını məhz elə qəbullanmışıq biz. Eyni öndəki mahnılar var ki, hansı ki, Sıb xanının zərif səsində gözəl səslənir. And now the end is near. And so I face the final shutter. My friend, I'll say it clear. I'll state my case, of which I'm certain. I've lived a life that's full. I traveled each and every highway. And more, much more than this, I did it my way. The regrets, I've had a few. But then again, too few to mention. I did what I had to do and saw it through without exemption. I planned each charted course, each careful step along the byway. And more, much more than this, I did it my way. Yes, there were times, I'm sure you knew, when I bit off more than I could chew. My share of losing, and now as tears subside, I find it all so amusing to think I did all that, and may I say, not in a shy way. Oh no, not me.
it my way. For what is a man? What has he got? If not himself, then he has not to say the things he truly feels. Of not the words of one who kneels. The record shows I took the blows and did it my way. Yes, it was my way. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini. Karaoke özel. Reklamlardan sonra devam edəcək. Növbəti üçlüyə keçid alaq. Geçəyim. Növbəti üçlüyü də sevgisindən bəhs edən bəylərdən söhbət gedəcək. Çox sevdiyim Abbas Bağırovun ifasında Милая моя. Знаешь, ночами. İkinci. Только у любимой могут быть такие необыкновенные глаза. Və üçüncü mahnımız. Любовь, похожая на сон. Üçünü də çox sevirəm və üçü də bildiyim mahnıdır. Ona görə Только любимый. Только любимый. Мен тәкъдим edirəm ki, bizi izləyən cütlüklər varsa, hal-hazırda çoxdur. Evdə bir yerdə rəqs edə bilərsiniz. Bəylər öz xanımlarını rəqsə dəvət edə bilərlər. Zivanda əyləşdiyimizdir. Gəlin gecəmizə gözəllik qataq. Bu cür canlı infanın sədası altında sevgi dolu nəğmədə elə sevgi dolu rəqslər də olmalıdır. Hər zaman sevəsiz və seviləsiz, əziz izləyicilərimiz. Вода ярка, бегут, как живые, переливаясь, журча и звеня. Возле ярка я помню впервые, глянули эти глаза на меня. В небе блещут звезды золотые. Ярче звезд очи твоих красот. Только у любимой могут быть такие необыкновенные глаза. Только у любимой могут быть такие необыкновенные глаза. Где бы я ни был, в пустыне безбрежной, в море, в горах, с пастухом у огня. Эти глаза неотрывно и нежно, не помогая, глядят на меня. В небе
звезд, очей твоих краса, Диана, ты моя. Только любима могут быть такие необыкновенные глаза. Могут быть такие необыкновенные глаза. Keşit almazdan önce üçlüyü təqdim edirəm sənə dayanmadan, amma istəyirəm ki bu səfər üçlüyü təqdim eləməyim. Sən öz istədiyin mahnını ifa eləsən, hətta öz repertuarından belə ola bilər. Okey, mən istərdim Doymuram mahnımı ifa edeyim. Doymuram adlı mahnımı. Sən hazırlıymırsan ki? 100%. Mən hazırlıqlı gəlmişəm əlbəttə ki. Doymuram mahnım, deməli, bəstəkarı Günlərə Seyidi var, mənim çox əzizim olan. Və aranjmanı Muxtar Afsinov hamımızdandığımız kişinin peşəkarı, bəli. Latino ritmində çox gözəl bir mahnıdır, indi özünüz görəcəksiniz. Gəl bir yerdə dinləyək. Yat gözlerden uzak seni koruyup ben gizletmişim. Ben seni kalbimde gizli saklayıp ezizlemişim. Yat gözlerden uzak seni koruyup ben gizletmişim. Doymuram seni şirin olan gülüşümden. Bir de aklını baştan alan öpüşümden. Bana rahatlık veren İsti nefesinden, gece herden açtığın bana sohbetinden. Doymuram seni şirin. Sevincim hamıdan aziz ürəkləyirim. Mən səni heç kimə verə bilmərəm, mənim sən mənim. Sən mənim sevincim hamıdan aziz ürəkləyirim. Mən səni heç kimə verə bilmərəm, mənim sən mənim. Doymuram səni şirin olan gülüşündən. Bir də aklımı başdan alan öpüşündən. İsti
nəfəsindən gecələrdən açdığın mənə söhbətindən doymuram sənin şirin olan gülüşündən birdən ağlımı başdan alan öpüşündən mənə rahatlıq verən isti nəfəsindən gecələrdən açdığın mənə söhbətindən ha! Mənə söhbətindən doymuram sənin şirin olan gülüşündən bir də ağlımı başdan alan öpüşündən mənə rahatlıq verən isti nəfəsindən gecələrdən açdığın sən mənə söhbətindən. Bravo! Çox sağ olun, təşəkkür edirəm. Biz teşekkür ederiz. Oradan da güzel nəğməymiş, həm Latino stilindədir. Yeni bir, bəli, yeni bir səslənmədir. Yəni bizdə Latino stilində musiqimiz çox azdır, Azərbaycan çox dilində. Hə, ona görə Muxtar bəyindən belə bir mahnını ortaya gətirdik. Əminəm ki, dinləyən insanların da rəğbətini qazanacaqsan bu nəğməndə. İnşallah, çox sağ olun. Sözləri də çox şirindir, çox gözəldir, insanın sevgini oxşur. Sözləri Leyla Erolundur. Leyla xanıma buradan salamlar göndəririk. Təşəkkür edirik ki, belə gözəl nəğməni sənə gətirib. Çox sağ olun. Verilişimizin xüsusi sponsoru Çipsim Çipsləri. Ekoloji xam maldan hazırlanır, tamamilə yeni texnologiyalardan istifadə olunur və eyni zamanda təmiz yeni qablaşdırılmalardan istifadə olunduğu üçün unutmuruq ki, Çipsim Çipsləri məhz Azərbaycanda elə Qəbələdə hazırlandığı üçün öz doğma torpaqlarımızdan süfrələrinizə qonaq gələcək və sizin ətrafınızda olan hər kəsin ağız tamını oxşayıb yeni ləzzət bəxş edəcək. Və vurgulamaq istəyirəm ki, özəl media komandası Qəbələdə olub və canlı şahidi olduq ki, Çipsim necə hazırlanır. Elə bilin ki, evdə kartofu siz necə qızardırsınız. Onlar da eyni bizim üçün bu çipsiləri təşkil edirlər, sadəcə olaraq daha rahat və daha ləzzətli. Əlbəttə ki, hər bir insanın arzusudur ki, yayda günəşlənsin, gözəl rəng alsın. Amma işimizə görə bəzən çox zaman xərcləyirik və qapalı məkanlarda oluruq, ona görə günəşə həsrət qalırıq. Yerimiz. Və məhz bu səbəbdən vitamin D-nin azlığını yaşayırıq. Vitamin D-nin az olması isə immun sisteminin aşağı olmasına gətirir, çıxardır, insanın əhval-ruhiyyəsinə təsir edir. Qoy həyatınıza günəş tək doğacaq, depavi D vitamini olsun və ən əsası həyatınızı ən gözəl rənglərə və eyni zamanda əhval-ruhiyyənizi daim yüksək saxlasın ki, immunitetiniz də yüksək olsun. Məndən deyil, apteklərdən soruşun. Qonağım üçün isə xüsusi özəl balaca hədiyə var. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, çox xoş oldu həqiqətən sizin verilişdə iştirak etmək. Bunun özü də bir yeni bir təcrübə idi mənim üçün. İlk dəfədir belə bir formatda olan bir verilişdə iştirak edirəm. Sizə uğurlar. Mən sizə arzulayıram ki, sizin verilişə və sizin mediyaya ki, günü-gündən yeni ifaçılar kəşf edə bilər. Kəşf edəsiz və Azərbaycan səhnəsində yeni öncədən eşidilməmiş bir səslər bəxş edəsiz. Amin. İnşallah. Amin. Və əlbəttə ki, mahnı əsasında dediyim kimi, biz göyün 24-cü qatındayıq. Siz də özünüzü ulduz kimi hissetmək istəyirsinizsə, dostlarınızla, doğmalarınızla gözəl atmosferdə karaoke oxumaq istəyirsinizsə, onda o zaman Haybus'un bütün kollektivi sizi gözləyir. Və əlbəttə ki, bugünkü obrazıma görə, saç rəngimə görə Feystudiyada işləyən Elvinə təşəkkürümü bildirmək istəyirəm. Saç tüzümümə görə və makyajıma görə ikisi də bir ünvandadır. Kaftan Beauty üst tutursuz, saçınızı gözəlləşdirəcək Xəyalə xanımdır və make-up vizaj isə Rəmalə xanım olacaq. Əynimdəki Total Look-a görə təşəkkürümü bildirirəm My Brands-ə və Calvin Klein komandasına. İstədiyim bütün obrazı və gözəlliyi, ən əsası da sadəliyi orada tapa bilirəm. Verilişimizin artıq son dəqiqələrindəyik. Bu arada sənə nuş olsun. Çox sağ ol.
Haybuzlum kokteylleri çok tatlıdır bu arada. Doğrudan ne hoş ki beğendim. Ben de çok sevdim. Ben de size çeyleklidim. Demeli verişimiz sonundayız diye son dakikalarını yaşıyorum. İstemrem veriş bitsin. O kadar hoştu. Ama teessüfler olsun ki bir saatimiz var. Ve ben eminim ki bizi izleyen tamaşaçılara bu bir saatte birbirinden güzel nəğmeler hediye etmiş olduk. Ve senin simanda bütün gençlere seslendim. Üzerinde dayanmadan çalışan gençlere. Eğer istedadınızdan, özünüzden, ifanızdan siz de haberdarsınızsa, size de dostlarınız nece güzel okuduğunuzu deyirse, sizin peşinizden asılı olmayarak özel medyaya, sosyal şebeke üzerinden Kazım Sübhan'a, mene, İlhan Bey'e her birimize yazabilirsiniz, müracaat edebilirsiniz, öz video roliklerinizi gönderirsiniz, biz de değerlendiririz sizi ve daha sonra sizi konak kürsüsünde artık görmüş oluruz ve sizin doğmalarınız ise bakıp sizinle gururlanır. Eynen necə ki, Ali, senin eminim ki valideynlerin, sevdiklerin, doğmaların, dostların bu cür sesle, bu cür güzel insanla gurur duymamak gayrimümkün olardı. Hamısı onların bəhrəsidir. Yani ki, benim bugün burada olmağım, benim valideynlerimin, doğmalarımın, müəllimlerimin əziyyətidir, elbette ki. Ve sevgisidir. Sevgiden dünyaya sevgi doğar. Evet. Çok teşekkür ederim ki geldin. Bu bir saat bizimle birlikte oldun. Çok sağ olun davetiniz için. Çok hoş oldu hakikaten. Buradan ben fırsatını istifadə ederek Kazım Sübhan'a teşekkürümü bildirmek istedim. Ki destek oldu, mənə inandı ve bu elişe davet etti. Ve size çok de Elada hoştu, Hanım. Azizim, çok hoştu. Ve elbette ki sonuncu üçlüyümüz. Sonuncu üçlüyümüz çok ritmikti. Elbette ki, pozitif notlarla bitirelim. Bitirelim. Ona göre de Disco Partizanim, okay. Englishman in New York. Mm-hmm. Ne kadar seri danırsak da her birimizin özüne göre diyalektli aksenti okay. Var. Ve üçüncü mahnı Le On, Le On. Daha ritmikti. Süper, süper. Benim Bulgariya'da çok dostlarım var. Mm-hmm. Bulgariya'dan ama Arap Emiratlarında yaşıyorlar. İsterdim onlar için Disco Partizani mahnısını seslendirin. Onların simasını bütün bizi izleyen tamaşaçılar için seslenecek. Okay. Gelin her birimiz bir yerde reks edeyim. Disco Disco. Legend, no man is too legend.
toy operate muzika no stop Seçim halledim No one is to legend Ot oğlum toy operate muzika no stop Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini.